الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته Bugün Səqaleyn hədisi ilə əlaqəli 12-ci dərsimizdir. Və keçən dərslərdə dediyim kimi, rafsilər Səqaleyn hədisini Əhlüsünnə vəl cəmaya dəlil gətirərək irəli sürürlər ki, Əhl-i Beytə tabiçiliyi vacibdir bu hədisə əsasən. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm bizə əmanət olaraq Qur'an və Əhl-i Beyti və ya Qur'anla yanaşı Əhl-i Beyti tərk etmişdi. Və bu hədisin fikhi ilə, bu hədisin şərhi ilə əlaqəli ilk dərslərimizdə geniş məlumat vermişdim. Və önəmli və əsas olan bu deyil. Fərz edək ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Əhl-i Beytə tabiçiliyi əmr edib. Yaxşı, o zaman başqa bir sual ortaya çıxır. Bugünkü şiə məzhəbinin, rafsiliyin, Allah Rasulunun Əhl-i Beyti ilə nə əlaqəsi var? Artıq mən bu məsələ ilə əlaqəli keçən dərslərdə danışmışam. Hansı ki, şiə məzhəbinin, bugünkü şiə fikrinin və şiə əqidəsinin İmam Cəfər Sadiq ilə heç bir əlaqəsi yoxdur. Və ya onun atası ilə, və ya onun övladları ilə. Bu, yalnız və yalnız boş və quru iddiadan başqa bir şey deyil. Hansı ki, bu iddianı irəli sürüblər. Və necə ki, Şeyxülislam İbn-i Teymiyyə rəhməhullah deyir, ispatı olmayan iddianı irəli sürməkdən heç kəs aciz deyil. Hər kəs, mövqeyindən asılı olmayaraq hər kəs, istədiyi iddianı irəli sürə bilər. Hansı ki, o iddianı ispatı yoxdur. Yəni, bundan heç kəs aciz deyil. Və əsas olan iddia etmək yox, onu ispat eləməkdir. Və bu məsələnin ispatı bir neçə şeydən keçir. Yəni, şiə məzhəbinin Əhl-i Beytin yolunda olduğunu ispat etməsi üçün bir neçə yol var. Çünki dildə mən Əhl-i Beyti sevirəm və onun yolundayam. Demək yetərli deyil. Bəli, xristiyanlar da İsa aleyhissalamı sevirlər. Ancaq Allah subhanahu taala onlar barəsində nə deyir? Laqad kafara allazina qalu inna Allahu huval masih ibn Maryam. O kəslər artıq kafir oldular. Hansılar ki dedilər, Məryəmin oğlu Məsih Allahdır. Yəni onların Məsih barəsindəki etiqadları onları küfürdən başqa bir yola sövq etmədi. Ancaq Əhl-i Beyti sevməyə qaldıqda isə və Əhl-i Beytə tabiçilik məsələsinə gəldiyi isə bu barədə artıq mən keçən dərslərdə danışmışam. Əhlüsünnə vəl cəmaya görə Əhl-i Beyti sevmək imandandır və Əli radiyallahu anhunun fəziləti ilə əlaqəli ilk kitabı qələmə alan da Əhlüsünnət alimi Ən-Nəsa idi. Və s. və ilaxır. Və keçən dərslərdə mən bir neçə misallar verdim. İstər tohidlə əlaqəli, istər həc ilə əlaqəli, istər namazla əlaqəli, Əhlüsünnə vəl cəma Əhl-i Beytin yolundadır. İstər əqidəvi və istər fikri məsələlərdə. Əhlüsünnətin hədis kitablarında Muhammed Baqir'dən, Cafer-i Sadiq'dən, Zeynul Abidin'dən və s. imamlardan
alimlərdən səhih sənədlə nə rəvayət olunmuşdursa, o rəvayətlərin bizim gözümüzün üstə yeri var. Və keçən dərslərdə artıq mən Əhl-i Sünnət kitablarında Əlidən, Həsən Hüseyindən və Fatimədən nəql olan hədislər ilə Şiyə kitablarında bu şəxslərdən rəvayət olunmuş hədislərin sayı arasında fərqi də sizə göstərdim. Və ona görə boş-boş üstü bəzəkli iddialardansa bu iddiaları ispat eləmək lazımdır. Və bu iddianın ispatı da bir neçə yol nə olur? Ya gərək Şiyə məzhəbi əgər iddia edirlərsə ki, onlar İmam Cəfərin yolundadırlar və özlərini Cəfərə adlandırırlar, fikrə dair İmam Cəfərin və onun tələbələrindən birinin əsərini bizə gətirsinlər. Necə ki, bizim əlimizdə Əbu Hanifənin, Şafinin, Malikin, Əhmədin və digər imamların əsərləri var. Həmçinin onların tələbələrinin. Bəs nə üçün bugün şiələr iddia etdikləri tabiçiliyi imamların qələmə aldıqları və ya onların tələbələrinin qələmə aldıqları əsərlər ilə bizə sübut edə bilmirlər? Bu birinci yoldur və bu yoldan onlar acizdirlər. Onların tutunacağı tək bir yol var. Kitab-ül kafi, mən la yaxdurul fəqi, istibsar, ət-təhsib kimi kitablar və bu kitablarda rəvayət olunan hədislər, hansılar ki, bu hədislər imamlara, xüsusən də Cəfər Sadiq, Muhammed Baqir və Zeynul Abidinə istinad edilən hədislərdir və sair imamlara. Bu zaman ortaya başqa bir sual çıxır. Bəs bu hədislərin səhih olub-olmadığını bizə hədis elmi əsasında izah edə bilərsinizmi? Çünki bu dinin başqa dinlərdən bir fərqi var, o da bu dinin sənəd dini olmasıdır. Yəni, bu din sənədə arxalanır. Və hədis elmi var. Və səhih hədisin şərtləri var. Və o şərtlərindən birincisi, Peyğəmbər sallallahu aleyhi və səlləmdən rəvayət olunan hədisin sənədi gərək tam ola, müttəsil ola. Yəni, sənəddə qopuqluq olmaya. İkincisi, o sənəddə olan bütün ravilər doğru danışan adil ravilər olmalıdır. Həmçinin o ravilərin hifsi yerində və qaydasında olmalıdır. Və həmçinin o hədis illətdən, yəni hədisin səhiliyinə xəlil gətirən gizli qüsurlardan uzaq olmalıdır. Və s. və ilaxır. Və bugün baxaq, Şiyə məzhəbinin kitablarında olan hədislər bu qaydalara cavab verirmi? Doğrudan da mı onların, imamların adından rəvayət elədikləri hədislər səhihdirmi? Və bu mövzuları araşdırmaq vacibdir. Ən birinci də şiələrin özərinə. Və mən buradan səslənirəm bütün şiələrə. Ayılın. Ayılın və öz kitablarınızda Əhl-i Beytin adından rəvayət etdiyiniz hədislərin sənədini araşdırın. Və bugünkü dərs və bugünkü dərsdən sonra bir neçə dərs də məhz bu mövzunun ətrafında olacaq. Və bilmək lazımdır ki, şiələr
yəni özlərini əhl-i beytin tərəfdarı kimi göstərən şəxslər daima tarix boyunca əhl-i beytdən istifadə ediblər. Və bunu şiə məsələləri, şiə məsəbinin öz kitabları belə ispat edir. Və istər bugünkü dərsdə və bundan sonraki bir neçə dərsdə də danışacağım bütün məsələləri məhz şiə məsəbinin məşhur hədis və rical və tarix kitabları ilə ispat edəcəm. Gətirəcəyim dəlillər yalnız şiə məsəbinin hədis, rical və tarix kitablarından olacaq. Hətta dinləyən üçün və araşdırıcı üçün bəhanə yeri qalmasın deyə. Və bilmək lazımdır ki, şiələr tarix boyunca əhl-i beytə tabiçilik adı altında onlara yalanlar nisbət edib və onların adından minlərlə hədislər uydurublar. Bu dediyimi onların öz kitabları da ispat edir. Məsələn, Yunus adlı bir şiə rafisi deyir ki, İraqa gəlib, orada Əbu Cəfərin, yəni İmam Muhammed Bəqirin əshabından, dostlarından bir dəstə ilə və Əbu Abdullahın, yəni İmam Cəfərin özünün dostlarından bir çox şəxsi ilə görüşdüm. Yəni, Yunus adlı ravi deyir ki, İraqa gəldim və İraqda İmam Muhammed Baqir ilə İmam Cəfər Sadiqin dostlarından bir çox şəxsi ilə görüşdüm və onlardan hədis dinlədim. Hansı ki, onlar bu hədisi İmam Muhammed Baqirdən və Cəfər Sadiqdən rəvayət edirdilər və bu iki imamdan eşitdiklərini iddia edirdilər və onlardan hədis dinlədim. Və onların hədis kitablarını götürdüm. Yəni, hansı ki onlar Muhammed Baqirdən və Cəfər Sadiqdən eşitdikləri hədisləri qələmə almışdılar, o qələmə aldıqları yazıları hədis kitablarını onlardan götürdüm. Və gör, Yunus nə deyir? Deyir və sonralar bu kitabları, hansı ki iddia edirdilər ki, bu kitablarda olanlar İmam Muhammed Baqirin və Cəfər Sadiqin dilindən çıxan hədislərdir və deyir sonralar bu kitabları və bu kitablarda yazılan hədisləri İmam Əli Ər-Rizaya göstərdim. O isə bu kitablarda olan hədislərin əksəriyyətinin İmam Cəfərin hədisləri olduğunu inkar etdi. Allahu Akbar. Bunu Şiə alimi Əbu Cəfər Muhammed ibn Həsən Ət-Tusi İxtiyaru Ma'rifatur Ricalil Ma'ruf bi Ricalil Kəşf adlı kitabında 3-cü cild 298-ci səhifədə nəql etmişdir. Və bu kitab Tehranda çap olub. Yəni çox qəribədir. İmam Cəfər Sadiq Mədinədə doğulduğu, orada yaşadığı və elə orada da vəfat etdiyi halda ondan hədis rəvayət edənlərin içərisində Mədinə əhlinə demək olar ki, çox az rast gəlinir. Yəni, İmam Cəfər Sadiq özü Mədinədə doğulub və Mədinədə də yaşayıb. Demək olar, Mədinədən kənara çıxmayıb və Mədinədə də vəfat edib, elə qəbri də indi Mədinədədir. Amma ondan hədis rəvayət edənlərin demək olar ki, heç birisi Mədinəli deyil. Və ondan və atasından rəvayət edənlərin əksəriyyəti küfə əhlidir. Və küfə əhlidə bilirik, şiəliyin və hədis uydurma peşəsinin ilk beşiyidir. Elə təkcə bu fakt arif olan insana bir çox həqiqətləri bəyan etmək üçün kifayət edər. Və Yunusun rəvayət elədiyi bu hadisədə də görürük ki,
İmam Cəfərin və Muhammed Baqirin adından yalan uyduran ravilər küfəllər idi. Yəni küfən şeyləri. Həmçinin Əl-Feyz İbn Muxtar o da bundan şikayətlənərək İmam Cəfərə deyir. Yəni Feyz İbn Muxtar İmam Cəfərin zamanında özü bundan şikayətlənib. Yəni insanların İmam Cəfərin adından yalanlar uydurulmasından özü şikayətlənərək İmam Cəfərə deyir. Deyir ki, sizin şiələriniz arasında, yəni tərəfdarlarınız arasında olan bu ixtilaf da nədir? Mən küfədə, fikir verin, yenə də küfə. Mən küfədə şiələrin məclislərində otururam və az qalsın onların sizin adlarınızdan rəvayət etdikləri hədislərə şübhə edirəm. Görün, İmam Cəfər Sadiq Feyz İbn Muxtara nə deyir? Deyir ki, ey Feyz, həqiqətən də insanlar bizim adımızdan yalan danışmağa çox həvəslidirlər. Bunu Kəşi öz ricalında rəvayət edib 347-ci səhifədə. Həmçinin Əlləmə Məclisinin Biharul Anvar kitabına 2-ci cild 246-cı səhifəyə baxa bilərsiniz. Yenə də küfənin hədis uyduran sənətkarları. Həmçinin İmam Cəfər, İmam Cəfər Əs-Sadiq özü öz sağlığında demişdi. Görün İmam Cəfər nə deyir? Allah Muğirə İbni Sa'idə lənət etsin. Allah Muğirə İbni Sa'idə lənət etsin. O, atamın adından hədis uydurardı. Tusinin İxtiyaru Ma'rifətur Ricalil Ma'ruf Bir Ricalil Kəşi kitabı 3-cü cild 297-ci səhifə. Fikir verin. Yəni imamlar özləri öz sağlıqlarında öz dilləri ilə bunu etiraf edirdilər. Və imamların bu etirafları hamısı adları çəkdiyim Şiənin Rical və Hədis kitablarındadır. Və yaxşı, sual çıxa bilər ki, bəs Muğirə İbni Səid kimdir? Yəni, bu şəxs kimdir ki, Cəfər Sadiq ona lənət edir və o, Muhammed Baqirin adından hədis uydururdu. Fikir verin. Ey insaf sahibi, diqqətlə dinlə. Şiə məzhəbinin öz kitablarında rəvayət olunduğu kimi, Muğirə İbni Səid özü buna etiraf edib. Yəni, özü buna etiraf edib. Və məsələn, məşhur şiə alimi Məməqani Tənqihul Məqal Fi İlmir Rical adlı kitabında Nəcəf çapıdır. 1-ci cild 174 və 175-ci səhifələrdə görün nə deyir? Muğirə İbni Səid deyir ki, Mən Əhl-i Beytin adından çox sayda, təqribən 100 min hədis uydurdum. Allahu Akbar. Muğirə İbni Səid, söhbət 10 nəfərdən, 100 nəfərdən, 1000 nəfərdən gedmir, bir dənə şəxsdən gedir. Görün, bir dənə şəxs Əhl-i Beytin adından 1000 yox, 100 min hədis uydura bilirsə, görün, Şiə məzhəbinin hədis kitablarında olan rəvayətlər nə gündədir? Həmçinin İmam Cəfər Sadiq özü öz sağlığında demişdi. Biz Əhl-i Beyt doğru danışanlarıq. Yəni biz Əhl-i Beyt yalancı deyirik. Biz doğru danışanlarıq. Ancaq biz, bizim adımızdan yalan danışan yalancılardan xali deyilik, azad deyilik. Onların bizim üzərimizə yaxdıqları yalanlardan ötürü insanların nəzərində bizə etibar da azalıb.
axırıncı cümləyə diqqətlə qulaq asın. Təkrar edirəm. Onların bizim üzərimizə yaxdıqları yalanlardan ötürü insanların nəzərində bizə olan etibar da azalıb. Ricalül Kəşşi, səhifə 108. Bax, elə bu səbəbdən də, yəni İmam Cafərin özünün dediyi bu səbəbdən də, İmam Buxari öz səhih əsərində İmam Cafəri Sadiqdən bir dənə də olsa hədis nəql etməyib. Çünki o İmam Cafərin zamanında yaşamadığından ötürü birbaşa ondan hədis nəql edə bilməyib. Ancaq o, imamın adından, yəni İmam Buxari imamın adından yalan hədislərin çox yayıldığını və doğrunu yalandan ayırt etməyin də həddən çox çətin olduğunu bildiyi üçün hədis ravilərinin onun adından nəql etdikləri hədislərə güvənməmiş və bu hədisləri də öz kitabına götürməmişdi. Çünki ondan hədis rəvayət edən ravilərin əksəriyyəti yuxarıda da qeyd etdiyim kimi küfənin hədis uyduran şiə sənətkarları idi. Hətta İmam Cafər Sadiq deyir ki, insanlar bizdən bir söz eşidirlər. Sonra da o sözün üstünə 10 dənəsini qoyub cəmaata yayırlar. Bunu da yenə də Kitabül Kafidə 8-ci cild 192-ci səhifədə tapa bilərsiniz. Onların İmam Cafərin başına gətirdikləri müsibətlərinə bir baxın. Bir rəvayətdə deyilir ki, cahil cəmaat imamın ətrafına yığışar, onun yanına girər və oradan çıxarkən belə deyərdilər. Bizə Cəfər ibn Muhammed hədis rəvayət etdi və beləcə onun adından hamısı yalan və uydurma olan hədislər rəvayət edərlər və üstəlik bu yalan rəvayətlər ilə insanlardan qazanc qazanar və onlardan bu rəvayətlərin müqabilində pul və dirhəmlər alardılar. Bunu da yenə də şiə kitabları Tusi İxtiyaru Ma'rifatur Ricalil Ma'ruf Ricalil Kəşşidə 4-cü cild 391-ci səhifədə həmçinin Biharul Anvar kitabına 20-ci cild 32-ci səhifə və ya 25-ci cild 32-ci səhifəyə baxa bilərsiniz. Daha doğrusu 32-ci səhifə yox, 302-ci səhifə. Və bilmək lazımdır ki, yəni küfə cəmaatı ümumiyyətlə avam cəmaat idi. Yəni bu şiələr ki var, yəni şiəliyin ilk beşiyi olan bu tayfa, avam tayfa olublar. Çünki küfə ilə Bəsrə, xüsusən də küfə, Ömər ibn Xattabın zamanında hərbi şəhərcik olaraq tikilmişdi. Hərbi şəhərcik. Və oranın cəmaatın əksəriyyəti də hərbiçilər idi. Və işləri, gücləri qılınc çalmaqdan başqa bir şey deyildi. Yəni, elm onlarlıq deyildi. Və ona görə də Əhl-i Beytin adından nə olduğu uydururdular. Və daima da Əhl-i Beytdən istifadə edirdilər. Öz mənəfələrinə görə. Və bəzən də Əhl-i Beyt onların bu hilələrinə uyurdu və allanırdı. Və bunu tarix göstərir. Kifayət ki, tarixi oxuyasan. İmam Əlini kim anlattı? Küfə Əli. Nəhrəvanda ona qarşı vuruşanlar kim idi? Küfədən gələn cəmaat. Hansı ki, Əli özü onlar barəsində deyir ki, küfə əhlində vəfa yoxdur. İmam Həsəni tənha buraxan, həmçinin İmam Hüseyni çağırıb, alladan və əksinə ona qarşı vuruşan və onun ölümünə səbəb olan kim oldu? Küfə əhli. İmam Zeynul Abidinin oğlu, İmam Zeydi cihada çağırıb, sonra onu meydanda tək buraxan kim oldu? Küfə əhli. Məhz bunlar, hansı ki, şiəliyin ilk dəstəsi Əhl-i Beytin başına olan olmaz müsibətləri açıblar. İndi isə Əhl-i Beyt üçün ağlayırlar. Necə ki, Əhl-i Beyt imamları özlərini Əhl-i Beytin şiələri, tərəfdarları adlandıran
bu şəxslərdən dad ediblər. Kifayətdir ki, bunun üçün elə məhz şiə kitablarını oxuyasan. Yəni, şiəliyin ilk beşiyi küfə sayılır. Və təbii ki, o zaman şiə deyərkən indiki kimi xüsusi bir şəkildə formalaşmış şiə məzhəbi nəzərdə tutulmurdu. Yəni, şiə deyərkən yalnız və yalnız əhl-i beytin tərəfdarları nəzərdə tutulurdu. Çünki şiə sözü tərəfdar deməkdir. Yəni, o zamanlar şiə sözü şəri mənada deyil, məhz lüğəvi mənada işlənirdi. Küfə əhli əlinin şiəsi olduğu kimi, Şam əhli də Muaviyyən şiəsi sayılırdı. Və o zamanlar yaranmış bu fikir, yüz illərlə formalaşaraq, xüsusi bir məzhəb halına gəldi. Ancaq o zamanlar əhl-i beyt imamları nə bilərdi ki, bu şiəlik, yəni tərəfdarlıq fikri ətrafında və bu ad altında nadan insanlar onların adından istifadə edərək, Peyğəmbərin yolundan tamamən uzaq, batil bir məzhəb quracaqlar. Yəni, əhl-i beyt bunu nə bilərdi? Və əhl-i beyt öz sağlığında bunlardan dad edib. Və mən çox az sayda misal verəcəm. Məsələn, Əli. Əli radiyallahu anhu öz şiələr barəsində deyir. Deyir ki, ey kişiyə oxşayıb kişi olmayanlar, uşaq düşüncəli və qadın ağıllılar, nə yaxşı olardı, mən sizi heç görməyəydim və tanımayaydım. Allaha and olsun ki, peşmançılıqdan, kədərdən yaxa qurtara bilmirəm. Allah sizi öldürsün. Qəlbimi irinlə doldurmuşsunuz. Köksümü qeyzlə yükləmişsiniz. Mənə sinə dolusu töhməti qurdum-qurdum uddurmuşsunuz. Mənim rəyimə mənə qarşı üsyan etməklə və məni arada qoyub qaçmaqla zay etmişsiniz. Nəhcül Bələğə 70 və 71-ci səhifə Beyrut çapı. Həmçinin Əli demişdi öz şiələri barəsində. Sizin nə elə etibarınız var ki, adam sizə etibar etsin, nə də bir hörmətə layiqsiniz ki, qeyrətiniz çəkilsin. Siz nə yaman ara qızışdıranlarsınız. Aman sizin əlinizdən, sizə aşkar bir söz deyəndə də, sir açanda da yalnız və yalnız sizdən əziyyət gördüm. Siz nə adamın səsinə səs verən səmimi dost deyilsiniz, nə də sir açanda etibarlı bir qardaş. Nəhcül Bələğə 183-cü səhifə. İndi görün, Əlinin oğlu Həsən nə deyir? Həsən İbn Əli öz şiələri barəsində nə deyir? Deyir ki, Allaha and olsun, mən bu fikirdəyəm ki, Muaviyyə mənim üçün bunlardan daha yaxşıdır. Bunlar deyirlər ki, mənim şiələrimdilər. Özləri də mənim qətlimi istəyirlər ki, malıma sahib dursunlar. Allaha and olsun ki, yaxşı olar ki, mən elə Muaviyyə ilə əhd-i peyman bağlayım, özümü ölümdən qurtarım. Yəni, özümü şiələrin əlindən qurtarım və ailəmin təhlükəsizliyini təmin edim. Nəyin ki, onlar, yəni şiələr məni öldürsünlər, nəslim və ailəm yox olsun. Bunu Tabarsi Əl-İhticac adlı əsərində 148-ci səhifədə nəql etmişdi. Və belə misallar həddindən artıq çoxdur və onlardan birini qeyd edərək bugünkü dərsi tamamlamaq istəyirəm. Musa İbni Cəfər rahiməhullah öz şiələri barəsində deyir: mən öz şiələrimi başqaları ilə müqayisə edəndə onları ancaq boş boğaz gördüm. Onları imtihan etdim, amma onları dindən çıxan mürtədlər gördüm. Bunu Kuleyni Kitabur Ravdada 107-ci səhifədə nəql etmişdi. Hindistan çapıdır və ya belə baxa bilərsiniz, Kitabul Kafi 8-ci cild 228-ci səhifə. Və bununla da bugünkü dərsimi
bitirirəm və növbəti dərsdə şiə məzhəbinin raviləri ətrafında danışacağım. Hansılar ki, bu ravilər şiə məzhəbinin kitablarında özlərinə yer ayırıblar və əhl-i beytin adından hədislər rəvayət ediblər və bugün şiə kitablarında olan hədislər məhz bu ravilərin rəvayəti ətrafında toplanıb. Və növbəti dərsim bu ravilər barəsində olacaq. Doğrusunu Allah bilir. Subhanak Allahumma və bihamdik. Əşhədu an la ilahə illə ənt. Əstəğfiruka və ətubu iləyik.